xəyanət o qədər ağır zərbədir. Heç kəs xəyanəti qəbul etmir. O təmiz ad üçün qara ləkədir. O ləkə ömürlük üstündən getmir. Fərqi yoxdur kişi ya da ki qadın. Xəyanət eynidə danılmazdır bu. Çalış təmiz olsun həyatda adı. Hər şeydən əsası insan üçün odur. Dik tut başını, qırpma gözünü. Sözüm yaddaşında qalsın iz olsun. Xəyanət edərək alçaltma özünü. Şərəfin, ləyaqətin qoy təmiz olsun. Xəyanət edərək alçaltma özünü. Şərəfin, ləyaqətin qoy təmiz olsun.